Dəyərli izləyicilər, xoş gördük sizləri. Kanal 13-ün efirində Şamı Emindir. Qonağım isə Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayevdir. Razi bəylər, son günlər Qarabağ ətrafında baş verən prosesləri, Rusiyanın Ermənistanın silahlandırılmasını, həmçinin Prezident İlham Əliyevin CNN Türk kanalına verdiyi müsahibədə Rusiyaya, Ermənistana mesajlarına diqqət edəcəyik. Razi bəy, xoş gördük sizi. Xoş gördük. Razi bəy, artıq hər gün məlum olduğu kimi atəşkəs pozulur, Laçın dəhlizi vasitəsilə erməni silahlı birləşmələri Qarabağ ərazisinə gətirilir. Bu günlərdə yayılan məlumatda da sülh məramlarının olduğu ərazilərdən Azərbaycanın qarşı təxribat törədildiyi qeyd edilib. Son günlər artıq göründüyü kimi Ermənistan ciddi şəkildə revanş götürür. Qarabağ ətrafında baş verən bu son prosesləri necə dəyərləndirirsiniz? Dəyərləndirməyə dəyərləndirək, amma bütün bunlardan öncə Laçın koridoruna nəzarət vacib. Azərbaycan texniki vasitələri də bu nəzarəti həyata keçirir. Bəli, prezident də o gün dedi ki, haradasa bir 10 metrdən, Şuşadan 10 metrdən görmək olur ki, yoldan hansı maşınlar keçir. Bəli. Demək, hər şey gözümüz qarşısında baş verir. Və onun üçün də mən hər zaman demişəm, bugün də deyirəm, əgər Rusiya sülh məramları vəzifəsini doğru-dürüst yerinə yetirmirsə, Azərbaycan üçün əsas yaranır və Azərbaycan ən azından bir 7-10 gün Laçın koridorundan girişi qadağan eləməlidir. Qoy bunu desinlər ki, 10 noyabr razılaşmasını Azərbaycan pozdu, Rusiyaya təzyiqdir, Ermənistana təzyiqdir, izolyasiya edir, əcəb edirəm. Çünki biz bunu etməsək, onda Ermənistan düşünəcək ki, mən sülh məramlıların arxasında gizlənib, ağlıma nə gəlir, onu edəcəm. Sülh məramlıların arxasında dayanıb, səngəri qazıb az qalıb Şuşanın içinə çıxardırlar. Bu yol verilməzdi. O baxımdan Azərbaycan 10 noyabr razılaşmasından çəkinməyərək və Ermənistan da onu davamlı olaraq pozur, ən azından bir 10 gün Laçın koridorunu bağlamalıdır ki, ermənilər də bilsin ki, Azərbaycan istədiyi vaxtda bunu bağlaya da bilər. Azərbaycan istədiyi vaxtda Xankəndinə də girəcək və onlar ora gətirib sürülü şəkildə də erməniləri doldurmasınlar. Onlar orada erməni halisinin sayını 200-300 minə çatdırmaq üçün gecə gündür çalışırlar. Amma bu sürülüdür. Və bilirsiniz ki, indi Azərbaycan prezidenti ilə belə havadan deməz ki, orada 25 min erməni yaşayır. Bəli. Düzdür mü? Demək ki, gizli məlumatlar gəlib daxil olub da prezident bunu dedi. Amma onlar nə deyir? Orada deyir 150 min erməni var, tək bunun 70 mini Xankəndində yaşayır. Haradan çıxdı bu qədər erməni? O baxımdan mən düşünürəm ki, süni sürətlə bu cür şübhələri qarşısı almaq və oraya süni şəkildə ermənilərin də doldurulmasını qarşısı almaq üçün Azərbaycan 10 noyabr razılaşmasına baxmayaraq Laçın koridorunu bloklamalıdır və bütün dünya da bilməlidir ki, Azərbaycan öz süverin ərazisində başqa ölkələrin at oynatmasına icazə verməyəcək. Razi bəy, yəqin ki, diqqət etdiniz, bir neçə gün öncə Rusiya Müdafiə Naziri Şoygu Ermənistan Müdafiə Naziri ilə görüşdə Ermənistanı müasir silahlarla silahlandırılmasına töhfə verəcəyini vurguladı. Bu sanki 10 noyabrdan sonraki vəziyyət elə görsənir ki, Ermənistanın güclənməsinə yaradılmış bir vəziyyətdir. Rusiyanın Ermənistanı silahlandırması ilə bağlı nə deyə bilərsiniz? Burada bu üç tərəfli bəyanatı ciddi şəkildə pozmur mu Rusiya? Mən başdan deyim ki, ortada olan fakt bundan ibarətdir ki, Ermənistan Gürcüstanla müharibə aparmayacaq və Ermənistanın silahlandırılması Gürcüstana görə deyil. Ermənistan İranla da müharibə aparmayacaq. İran da zaten bizdən daha çox Ermənistanla dostluq eləyir. Türkiyənin də Ermənistana ərazi iddiası yoxdur və bunu edən deyil. Demək ki, Ermənistanın silahlandırılması Azərbaycana görədir. Azərbaycanla Ermənistan müharibə vəziyyətindədir. Və belə görünür ki, artıq burada Rusiya tərəfinin səmimiyyətinə inanmaq olarmı? Qətiyyən müasir silahlarla Ermənistanı silahlandırır. Bu nə deməkdir? Yəni, sabahlara Ermənistan Azərbaycanla müharibəyə başlasın. Belə çıxır ki, Rusiyanın marağında budur ki, bölgədə sakitlik olmasın. Belə çıxır ki, Rusiyanın sülh məramlı missiyası da yalan və saxtakarlıq üzərində qurulub. Belə çıxır ki, Rusiyanın Zəngəzur dəhlizi ilə bağlı dedikləri də hamısı yalandır.
və Rusiyanın üzərinə götürüldüyü sülhməramlı missiyada saxtadır. Bu baxımdan biz Rusiyanın Ermənistanı silahlandırmasını pisləyirik. Ermənistanın silahlandırılmasını Azərbaycana qarşı təzyiq kimi görürük və bunun üçün də Azərbaycan da adekvat addımlarını atır, atmalıdır və nəinki atmalıdır. Mən həmişə düşünürəm ki, əgər Ermənistan tərəfinin müasir silahları gətirib Azərbaycana yaxın ərazilərdə, Qarabağa yaxın ərazilərdə yerləşdirəcəksə və Azərbaycan bunu özünün ərazi bütövlüyünə təhdid kimi görəcəksə, biz İsrail kimi hərəkət etməliyik, həmin o nöqtələri vurmalıyıq. Əgər müharibə başlayırsa, bugün başlasın. Əgər bugün o gərginlik olacaqsa, bugün olsun. Dostluq Rusiya ilə pozulursa, bugün pozulsun. Ermənistanla müharibə ediriksə elə bugün edək. Dünya da bizə təzyiq göstərəcəksə, bugün edək. Bu bizə 5 itki ilə əvvələ gələrsə, 5 ildən, 10 ildən sonra bu bizə minlərlə itki ilə başa gələcək. O baxımdan gözləməyən tərəfləri deyiləm, həmin nöqtələrə zərb edirməyən tərəfləriyəm. Rusiya da bilsin ki, Azərbaycan bu məsələlərdə qətiyyətli mövqe sərgilər, yəni kənara çəkilməyəcək. Biz kənara çəkilməklə onlara daha yaxşı fəaliyyət göstərmək üçün alan yaradır. Mən başa düşürəm ki, bu çətindir, Rusiya ilə qarşı-qarşıya durmaqdır. Amma mən, məsələn, bugün mənim üçün xoş bir fikir oldu. Mənlə Twitter şəbəkəsində gördüm ki, demək insanlar paylaşır ki, 1975-ci ilin Saigonu, Saigon şəhəri, indi düz adı dəyişilib. Demək ki, Vietnam, Amerika orada öz səfirliyini çıxartmaq üçün səfirliyə əməkdaşlarını binanın üzərindən demək vertolyotla onları çıxarır. Bugün də indi Kabulda eyni tip vertolyotla öz səfirlik əməkdaşlarını çıxarıb qaçırır. Və tez tələsik 24 saat ərzində. Və Vietnamda 1975-ci ildə mən araşdırdım. 7000 insanı, bunun 5500-ü Amerikanlarla əməkdaşlıq edən Vietnamlı olub, 24 saat ərzində çıxarıb. Eyni şəkildə də, eyni saydan daha çoxunda indi Əfqanistanda edir. Amerika kimi super böyük bir dövlət bacarmadı bunu, düzdür mü? Onun üçün də mənə belə gəlir ki, artıq Rusiyadan da qorxmaq lazım deyil. Yəni, Rusiya gəlib, Rusiyada durub açıq-açıqla bizimlə mübarizə aparan deyil, müharibə aparan deyil. Çünki biz haqq tərəfdir. Amma üstüyən bu qorxunu təbliğ edənlər var sosial şəbəkələrdə. Bilirsiniz mi, onu təbliğ edənlər var. Məsələn, mən də həmişə Rusiyadan çəkinməyən tərəfdə olmuşam, mən də bunu demişim. Amma mən bunu müharibə dövründə demişdim. Doğrudan da, əgər biz, məsələn, zamanında dayanmasaydı, Xankəndinə girilsəydi və s. daha çox ermənilərin demək, Xankəndinə girməklə Ağdam duran ermənilər əsirliyə düşürdü. Məsələn, 14 min, 28 min deyil, bilir amına qədərdir. Demək, bunların orada böyük bir hissəsinin öldürülməsi baş verə bilərdi. Və həmin an siz düşünürsünüzmü ki, Rusiya Bakının üzərində bir neçə dəfə atmışdır. Bunu bir çoxları bilir, mən sizə deyim. Bəli, bu Xırdalanın üzərində bir raket vuruldu. Neçə digər yerlərdə raketlər vuruldu, Xızırın üzərində vuruldu. Və bu raketləri onlar dalabadan bir neçəsini atsaydılar, Azərbaycan bir neçəsini vura bilərdi, amma qalanları şəhərin müxtəlif yerlərindən düşüb minlərlə etki yaradə bilərdi. Rusiya o zaman buna hazır deyildi, bu zaman biz də böyük etki verə bilərdik. Azad etdiyimiz torpaqlardan itirə bilərdik, nəsə dayana bilərdik, bunda ehtiyatlı olmaq lazım idi. Amma bugün mən düşünürəm ki, bugün bizim heç bir qorxmaq üçün heç bir əsasımız yoxdur. Yeri gəlmişkən deyim ki, elə bu İsfəndiyar Vahabzadənin Jirinovskiyə cavabından da bir qorxu içində olan insanlar var ki, bu bizə bir xalq olaraq təhlükə yaradır ki, Rus xalqını Jirinovski ilə eyni zamanda təhqir edilədir. Bax, bəzi deputatlar da, hətta bunların sırasında keçmiş nazirlər də var, sayt rəhbərlər də var ki, İsfəndiyar Vahabzadiyə qarşı bir bu arada hücum sərgiləyirlər. Bunu necə qarşılayırsınız? Bilirsiniz mi? Mən İsfəndiyar Vahabzadənin dediklərində bir təhlükə görürəm ki, o kifayət qədər böyük məktəb keçmiş bir diplomatdır SSR-i vaxtından və bu cür məktəb keçmiş diplomatın o cür ifadələr işlətməsi doğru deyildi. Jirinovskini tənqid elə, ən sərt ifadələrlə tənqid elə. Bəli, bugün Jirinovski Azərbaycan xalqını qoyun adlandırıb, təhqir edib, Azərbaycan xalqının atributlarına dil uzadıb, Azərbaycanı həmişə təhqir etməkdə təhqir edir Rusiyanı da, Türkiyəni də. Və cavabını da alır, cavabını da ən sərt şəkildə, amma biraz mədəni şəkildə verməli. Yəni, insanın
şəxsiyyətini və bütün bir xalqı təhqir etmək olmaz. Bu, ən azından bunu deyək ki, adi bir insan etsə, başa düşülərdir. Amma mənə belə gəlir ki, bu Bahadır etsədir. Amma adi bir insan deyil. Böyük bir qatəb etsədir, Azərbaycan xalqının da boyun adlandırmışdır. Bəli, indi bu biraz, indi o boyun adlandırmışdır. Bax da cavabı da verildi, verilir və Azərbaycan xalqı da onu söydü. Təbii ki. Amma belə ciddi bir şəxs cavab vermədi. Bu yaxınlarda oldu və onun da cavabı elə öz dilində verildi. Amma yəni biraz Vahabzadənin dediyi daha biraz elə bir ki, bütün xalqı ona görə eləmək düzgün deyil. Yəni bu bizə bir xalq kimi düzgün yanaşılmır da. Amma əslində Jirinovski kimdir ki? Jirinovski klonluqla məşğuldu da. Bu klonluqla məşğuldu və bu insana nə desən yaraşır. Boynuna bir kleymə asmaq lazımdır. Və mən düşünürəm ki, bugün Jirinovski kimi insanlar Rusiyada xidmət eləmir, heç Putin'da xidmət eləmir. O, Rusiya xalqının başını həmişə aşağı edir. Və Jirinovski kimlər Rusiya xalqını təhqir etdirir? Amma özü istəyirəm, əksər deputatlar, partiya sədrləri Jirinovskinin dediklərini Putinin elədikləri deyirlər. Yəni, bunu deputatlar tək demir, bunu yalnız Azərbaycanlılar demir, bunu bütün dünya deyir ki, bəzən Putin Jirinovskinin dili ilə danışır. Amma mən sizə deyim ki, Jirinovski çox məsələləri deyə bilir, amma onun dediklərinin çoxu həqiqət olmur. Jirinovski həmişə bu şəkildə siyasət aparıb və təbii ki, hər bir ölkənin bu cür klonlara ehtiyacı var. Sözünü onunla dedizdirir. Amma bu demək deyil ki, sən o sözünü dedizdirən alan gidip hədəf almamsan. Bugün Azərbaycanda da insanlar var ki, onun diliyle nəsə dedizdirilir. Yəni, bu dünyada qəbul olmuş artıq. Məsələn, Amerikanın özündə elə adamlar var ki, onun diliyle nələrsə ki, məsələ çatdırırlar. Amma bu demək deyil ki, sən ona görə də götürüb bütün xalqı. Amma əslində, yəni, Vahabzadə də orada böyük bir qəbahət etməyib ki, əslində, birincisi Vahabzadənin dövlət qarşısında bir rəsmi şəxs deyil. Bəli. O rəsmi şəxs olub, indi rəsmi şəxs deyil və o dediyi məsələlərə görə özü fərqli olaraq məsuliyyət daşır. Azərbaycan dövləti onun dediyinə görə niyə məsuliyyət daşımalıdır ki? Və Rusiyanın, və mən orada gördüm ki, demək ki, Jirinovski deyir ki, mən Azərbaycan prezidentinə müraciət edəcəm ki, demək ki, onu həbs etsinlər və Rusiyaya göndərsinlər, o cəzasını Rusiyada çəksin. Sən qulağının dibini görərsən. Birincisi, kim olur olsun, Vahabzadə olsun, lap belə Azərbaycanda ən çox xoşumuza gəlməyən bir adam olsun. İnsan öz vətəndaşını həbs edib başqa ölkəyə verməz. Elə belə şeydən. Bu ölkənin baş ucalığı ola bilməz. İkincisi, Vahabzadənin həbs olunması üçün əsas da yoxdur. Yəni, bugündə Rusiyanın, əgər baxsınlar, məsələn, Solovyovun verilişinə. Bəli. Solovyovun verilişinə baxsınlar, sonra orada birinci kanalda da bir nəfər var, familiyası adı yadından çıxdı. O da o şəraiti yaradır və Rusiyada nə qədər siyasətçilər var ki, deputatlar var ki, Azərbaycanı az qala məhv eləmək, Azərbaycana nüvə bombası atmaq, Azərbaycan xalqını məhv eləmək, nə bilim, nəsə ağızlarından nə gələr danışırlar. Düzdür, indi belə də eybəcək şəkildə təhqir ifadələri işlətməsələr də, amma sözün arxasında elə ondan da böyük mənalar dayanır. Amma onların kim başını kəsib, onların kim qulağını kəsib, onların kim həbs eləyib Azərbaycana göndərib və yaxud onların fəaliyyətini heç vaxtı da Rusiya dövləti pisləməyib. Bu baxımdan bizim də deyək ki, fərq olaraq biz deyə bilərik ki, mən məsələn, mən də bir məmuram, dövlət adamıyam, Milli Məclisin üzvüyəm. O baxımdan təbii ki, mən publiçni olaraq İsfəndiyar və Vahabzadənin dediklərinə haqq qazandıra bilmərəm. Amma ümumilikdə isə Vahabzadə fərdi şəxsdir, müstəqil adamdır, müstəqil adamdır, dediyinə görə də məsuliyyəti özü danışacaq və dediyinə görə də onu da əldə Rusiyaya getməyə qadağa qoydular, heç getməsin də, bir Rusiyaya gedəndə, getməyəndə nə dəyişəcək ki? Amma ümumilikdə isə mən düşünürəm ki, nə Azərbaycan hökuməti, nə Azərbaycan dövləti onun dedikləri ilə bağlı məsuliyyət daşıya bilməz, amma Jirinovskinin bugün Azərbaycan haqqında dedikləri əslində, Azərbaycan dövlətçiliyinə bir həqarət edib, bəli. Azərbaycanı özünün vassalı adlandırır, Azərbaycanı xalqına qoyun adlandırır, Azərbaycanın dövlət başçısına, bugün kiminsə ola bilsin ki, deyər müxalifətdən mənim nəyimə lazımdır ki, İlham Əliyev müdafiə edib. Amma mən buna bu cür yanaşmıram. Biz bugün belə yanaşmalı deyirik. Hətta bugün Azərbaycanın dövlət başçısına dil uzadıbsa, bunun cavabı verilməlidir və insanlar verirdi. O baxımdan o daha böyük səhvlər edib.
Jirinovski. Və buna görə də Rusiyanın sadəcə olaraq bəzi adamları, məsələn, onu qınadılar, amma ümumilikdə isə dövləti qınamadı. Roy Jirinovskini qınasınlar rəsmi səviyyədə və Azərbaycan da rəsmi şəxsi Rusiya haqqında nəsə deyərsə də, o zaman da Azərbaycan dövləti də analoji Rusiyanın attığı addıma uyğun addım atar. Ona adekvat bir addımını atar. Beləliklə isə biz hər kəs öz dediyinə görə cavab verdi və mən düşünürəm ki, Rusiya dövləti özü düşünməlidir ki, nəyə görə Azərbaycan insanlarında belə bir qərar, belə bir hal yaranır, bu cür aqressiya yaranır. Çünki bu Rusiyanın Azərbaycana qarşı atdığı addımlardan irəli gəlir. Rusiya sülhbəramlılarının ermənilərə Azərbaycanın Qarabağ suveren ərazisində yaratdığı imkanlara görədir və Rusiyanın birmənalı olaraq 44 günlük müharibə ərzində də Ermənistanı silahlandırıb Azərbaycanı, naha çox Azərbaycanlıların öldürülməsinə səbəb olması idi və Azərbaycana İskəndər raketləri atılıb. İndi mən bunu demirəm, amma bunu medialar dedi, bununla bağlı Azərbaycan əlində əsaslar oldu. Rusiya tərəfi heç buna cavab da vermək istəmədi, amma belə çıxdı ki, Rusiya Azərbaycana Rusiyanın istisal etdiyi və qadara qoyduğu İskəndər raketləri atılıb. Bu İskəndər raketləri vurulmasaydı, gəlib Azərbaycanın hansı faciələr Bakıya düşsəydi, Sumqayıta düşsəydi, hansı faciələr yaranardı? Bəs bunun məsuliyyətini kim daşısın? Elədir mən. Razi bəy, Prezident İlham Əliyev bu günlərdə bildiyimiz kimi CNN Türk kanalına müsahibə verdi. Ölkə başçı çox ciddi açıqlamalar səsləndirdi müsahibəsində. Rusiya və Ermənistana açıq mesajlar verdi. Ermənistan revanş götürəcəyi təqdirdə başını əzəcək dedi. Yəni, bax, bu cür ölkə başçısının xəbərdarlığından sonra Rusiya, Ermənistan bu xəbərdarlığa diqqət edəcəkmi, yoxsa müharibə artıq qapıdadır, belə desək? Mən sizə deyim ki, mən düşünürəm ki, əgər müharibə olacaqsa, bugün olmalıdır. Biz gözləyə bilmərik ki, Ermənistan güclənsin, müasir silahlarla silahlansın, bütün silahlarını, müasir silahlarını bizim sərhədlərimizin yaxınlığına yerləşdirsin, qalanlarını da gətirib Qarabağa yerləşdirsin və biz gözləyək və bunlar hazır olandan sonra bizlə müharibə eləsin və ona görə deyirəm ki, əgər müharibə olacaqsa, bugün biz 5 itki ilə qutararaq, sıra olacaqsa 100 itki verəcəyik. O baxımdan, onun üçün dedim ki, Azərbaycan gözləmədən onların o silahlarına zərbə endirməlidir. Onların o Azərbaycan özü üçün təhlükə gördüyü nöqtələrinə zərbə endirməlidir. Antiterror əməliyyatı keçirib həmin əqazilərini tutmalıdır, həmin yüksəklikləri tutmalıdır, nəzarətə götürməlidir. Məsələn, İsrail dövləti nəyə görə deyirəm? İsrail dövləti baxır ki, tutaq ki, bir yerdən təhlükə gəlir. Mən onun bu fəaliyyətini alqışlayıb və ona haqq qazandırma niyyətindən uzaqam. Sadəcə olaraq, İsrail dövləti düşünür ki, sabahları bu raket gəlib mənim əqazimə düşəcək. Həmin əqazini qaldırır qırıcılarını, həmin əqazini vurur və yaxud raketlə vurur həmin əqaziləri. Və bütün dünyada düşür İsrailin üzərinə ki, sən səhv etdin, sanksiya tətbiq edək, hər kəs onun üzərinə gedir. Düzdürmü? İsrail bundan çəkilirmi? Çəkinmir. Çünki o görür ki, sonra daha böyük təhlükə ilə üzləşəcək. Mən də düşünürəm ki, Azərbaycan-Laçın koridorunu artıq bağlamalıdır. Əgər bu razılığın pozulması olacaqsa, bəyanadır. Cəhənnəmə gidilsinlər pozul, necə bir pozuram, sən gətirin buğa nətər yerləşdirirsən, sən qanunu pozul, gətirin buğa mənim süverən ərazimə ermənilərin silahlı birləşmələrini çıxarmaq əvəzində hələ gətirin buğa yenilərini gətirirsən. Artıq buna dözüm göstərməyin özü bir səbatsızlıqdır. Mən məsələn düşünürəm ki, Azərbaycan prezidenti dedi ki, onların başını əzməliyik və onlar artıq başını qaldırıb və əzmək zamanı, əzmək lazımdır, Bəli. Sabah gec ola bilər. Prezident müsahibəsində bir şey də qeyd elədi ki, Razi bəy, bu 44 günlük müharibədə Azərbaycana yalnız Türkiyə və Pakistan ciddi şəkildə dəstək verdi. Türkiyəyə çox böyük minnətdarlığını ifadə elədi. Ancaq orada İranın adını heç bir yerdə müsahibədə qeyd olunmadı. Xatırlayırsınızsə, bir neçə gün öncə Şeyx Rüslam Allahşükür Paşazadə Azərbaycanın qələbəsində İranın rolunu dəyərləndirmişdi. Ancaq bundan da bir müddət sonra İranın Ermənistana dəstəyi etdiyi üçün Azərbaycan nota verdi İrana qarşı. Bax, bugünkü vəziyyətdə İranın Ermənistanın revanş götürməsində bir dəstəyini görürsünüzmü? Təəssüflər olsun ki, biz bu dəstəyi 44 günlük müharibə ərzində də gördük.
bilirsiniz ki orada ne kadar silahlar, neler nəzərdə tutmuş ki, Ermənistana göndərilsin. Şəkillər çəkildi, orada Azərbaycanlılar buna itiraz etdi, bir neçə maşını yandırdılar. Onlara orada sistem edildi. Bu göz qabağın deyil. Həmin zaman təəssüflər olsun ki, biz İran dövlətindən və əlavə olaraq digər müsəlman dövlətlərindən gözlədik ki, Azərbaycan ərazilərini işgal etdikcə göstərdik ki, bizim məscidlərimizdə donu saxlayırlar. Amma gündə 5 dəfə, 3 dəfə alnını möhrə qoyub namaz qılan, məsciddə namaz qılan və məscidləri Allahın evi hesab eləyənlər susqun qaldılar. Hələ əl altı ilə Ermənistanı müdafiə etdilər. Bəzi müsəlman dövlətləri erməni rəsmilərinin ayağının altına qırmızı xalça sərdilər. Hansı qardaşlıqdan, dostluqdan söhbət gedə bilər bir əhvalda? Və biz, və mən bir gün də olsun, bir dəfə də olsun açığı İran tərəfinin Ermənistanın bu fəaliyyətini pisləməsini görməmişəm. Əksinə, Azərbaycanın işğal olmuş ərazilərində və bizim Şuşada olan məscidimizi onlar biraz özlərinə uyğun olaraq təmir ediblər. Onun əvvəlki görünüşünü məhvidəri özlərinə uyğunlaşdırıblar. Bütün bunlar hamısı yaddan çıxmır və düzgün addım deyil. Biz istəmirik. Rusiya, İran qonşumuzdur. Biz tarix boyu bir ərazidə, coğrafiyada yaşamışıq. Və belə bir ölkənin Ermənistana kömək etməsi çox ciddi suallar yaradır. Və bizim dostluğumuza, qardaşlığımıza, qonşuluğumuza kölgələr salıb, salmaqda davam edir və belə gedərsə də bu böyük bir aramızda böyük bir narazılıq yaradacaq. Və sonra da İran maşınlarının Azərbaycanın suveren ərazisinə İran nömrələri ilə girməsi, onlara yardım aparması, bu artıq, bilirsinizmi, artıq bizə qarşı edilən bir hörmətsizlikdir, ədalətsizlikdir. O baxımdan mən düşünmürəm ki, İran bizə kömək edir. İran bizə kömək etmək fikri də olmayıb. Mən buna təəssüf edirəm və bunu da İran nəyə görə etmir? Sanki Ermənistanı silahlandırmaqla, Ermənistanı güclü görməklə, Ermənistanı gücləndirməklə Azərbaycanı zəif salıb təsir imkanında saxlamaq istəyir. Və düşünür ki, Azərbaycandan İrana təhlükə var. Azərbaycandan İrana heç bir təhlükə yoxdur. Azərbaycan özünün suveren ərazisindən İran üçün, nə İsrail dövləti üçün, nə Amerika üçün heç vaxt imkanlar yaratmayıb. Bununla bağlı sübutları da yoxdur İran tərəfinin və Azərbaycan bunu etməyəcək. Ən azından bizim orada 30 milyon soydaşımız yaşayır, İranla qonşuyub və onlarla heç vaxt münaqişə etmək istəməmişik. Nə Rusiyaya, nə İrana heç vaxt arxadan zərbə vurmamışıq. Amma təəssüflər olsun ki, İrana da, Rusiyaya qarşı da bütün dünya artıq bugün bəlkə də elə bəzi məsələlərdə haqlı olaraq sanksiya tətbiq eləyib, Azərbaycan o sanksiyalara qoşulmayıb. Azərbaycan o sanksiyalara qoşulmamaqla bərabər həm də onları tanımayıb və onlarla əməkdaşlıq edib, humanitar məsələlər sahəsində əlindən gələn köməkliyi edib. Amma Rusiya və İran nə edir? Azərbaycanın arxadan zərbə vurur. Ermənistanı güclü saxlamaq istəyir ki, Azərbaycanın daim təzyiq altında saxlasınlar. Niyə? Və o baxımdan Azərbaycan da düz etdi. Bəli, bugün bizim dostumuz Pakistan və Türkiyədir. Əməkdaşlığımızı daha da genişləndirməliyik və şükürə olsun ki, dünyanın bugün ən böyük güclərindən də ikisi elə Pakistan və Türkiyədir. O baxımdan mən düşünürəm ki, Azərbaycan da onun üçün də bugün daha ciddi danışa bilir, bəyanatlar verə bilir. Azərbaycan prezidenti də bəzən qətiyyətli və hədə qorxu da gələ bilir. Və bütün bunu, çünki bizim arxamızda da artıq müəyyən bir güc qüvvələri dayanmağa başlayıb. Bunu sayını artırmaq lazımdır. Özümüz güclənməliyik, ölkədə milli birliyi gücləndirməliyik ki, bizim aramıza girənlər olmasın. Azərbaycanda demokratik inkişafı daha da sürətləndirməliyik. Azərbaycanda pluralizmi daha da genişləndirməliyik. Azərbaycanı dünyaya, müsəlman dünyasında və bütün dünya örnək olacaq demokratik, insan hüquqlarına hörmət edən dəyərləri özündə saxlayan, universal hüquqları özündə etibar edən və bütün vətəndaşların hüquqlarının bərabər olduğu, insanların ləyaqətli yaşayacağı bərabər bir cəmiyyətə çevirməliyik ki, həm də digər ölkələr bununla bağlı bizə təzyiq göstərə bilməsinlər. Çox sağ olun, müsahibə üçün Razi bəy təşəkkür edirəm. Dəyərli izləyicilər, videonu izləməyi, bəyəni paylaşmağı unutmayın.